Sabahdan tətbiq olunacaq 2 günlük sərt karantin günlərində Nazirlər Kabinetinin qərarı ilə vətəndaşlar yaşadıqları binaların həyətlərinə yalnız zibil atmaq üçün düşə biləcəklər. Artıq paytaxtın bütün rayonlarında yaşayış binalarının giriş hissələrinə zibil konteynerləri yerləşdirilib. 2 günlük sərt karantin müddəti başa çatdıqdan sonra həmin zibil konteynerləri əvvəlki yerlərinə qaytarılacaq. Paytaxta həyətlərə əlavə konteynerlər qoyulur. Sakinlər yalnız 2 gün sərt karantin müddətində zibil atmaq üçün evdən çölə çıxa biləcəklər. Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən 14 iyun tarixindən 2 gün ərzində Bakı şəhərində daxil olmaqla 3 şəhər və 5 rayon ərazisində sərtləşdirilmiş karantin rejiminin tətbiqi ilə əlaqədar Bakı şəhər icra hakimiyyətinin strukturları şəhərin kommunal xidmətləri tərəfindən əlavə tədbirlər həyata keçirilir. Keçən həftə sərt karantin günlərində vətəndaşların üzləşdiyi müəyyən çətinliklərlə bağlı onların müraciətləri nəzərə alınaraq kommunal xidmətlər tərəfindən paytaxtın bütün rayonlarında məişət tullantılarının atılması üçün konteyner meydançası olmayan çox mərtəbəli yaşayış binalarının həyətlərinə blokların çıxışına yaxın yerlərdə məişət tullantılarının atılması üçün tullantı konteynerləri qoyulur. Nazirlər Kabinetinin müvafiq qərarı ilə bazar və birinci günləri tətbiq olunacaq sərt karantin günlərində vətəndaşların evdən küçəyə çıxmasına yalnız məişət tullantılarının atılması üçün icazə veriləcək. Belə ki, Bakı şəhər icra hakimiyyəti tərəfindən paytaxtın müxtəlif ərazilərində 3000-ə yaxın bu kimi konteyner yerləşdirilib ki, həmin konteynerlərdə sərt karantin günləri başa çatdıqdan sonra əvvəlki zibil meydançalarına qaytarılacaq. Binaların həyətlərinə konteynerlərin yerləşdirilməsi 2 günlük sərt karantin günlərində sakinlərin məişət tullantıları ilə bağlı problemlərinin həllinə kömək edəcək. Əvvəlki karantin vaxtlarında evdən çıxmamaq qərarı olmuşdu. Ona görə də çıxıb zibili atmağı biraz qadağan idi. Biraz problem yaratmışdı. Gətirib qoydular mərkəzdə. Sabahsı gündə bizə heç bir problem olmayacaq. Burada yaşlı var, cavan var, kiminsə köməkçisi yoxdur. Yəni, yaxın məsafəyə gəlib ata bilər. Karantin günləri biz yəni zibilləri yığırdıq evdə, balkona qoyurduq ki, icazə olmadan çıxmırdıq. Ki, indi olmaz, deməli olmaz. İndi yaxşı fikirləşiblər ki, bu onlar həyətin içində aparıb atıb qayıtmaq. Artıq prosesi ötən gündən başlanılıb. Həyətlərdə yeni meydançalarda yeşiklər quraşdırılır. Bunun üçün şəhər icra hakimiyyəti tərəfindən 1000 ədəd yeni yeşik və istifadəmizdə olan 2000-dən artıq yeşikdən istifadə olunur. Bakı şəhər üzrə təxminən 3000-dən artıq yeşik həyətlərdə zibil meydançası olmayan ünvanlarda yeni yeşiklər quraşdırılıb ki, sakinlərimiz məişət tullantısını açmaqdan ötürü küçələrdən və yollardan istifadə etməsinlər. Bakı şəhər icra hakimiyyətindən verilən məlumata görə həmin günlərdə kommunal xidmətlər gücləndirilmiş iş rejimində çalışacaq. Bu konteynerlərin mütəmadi boşaldılacaq və ətrafı da dezinfeksiya ediləcək. Rəşad Vəşiloğlu, Həsən Ağadadaşov, Space.